Seyfətin doktor, hər dəfə zob xəstəliyindən danışırsınız. Ancaq hər dəfə də görürük ki, zob xəstəliyinə əziyyət çəkənlər, hətta mən deyərdim ki, elə bir cavanlaşmağa doğru gedir. Və ya da biz bir cavan qızı çəkdik. Zob xəstəliyi haqqında danışaq. Zob xəstəliyi də dünyanın problemidir. Bugün həm endemik zob, yod çatışmamazlığı nəticəsində olan zob, həm də diffuz toksik zob, yəni el arasında tez zəhəri zob çox geniş yayılır. Təbii orada müalicə, bugün kimə müraciət edən kimi həkimlər bir söz bilir, əməliyyat olunmalıdır. Müalicə olunub sonra əməliyyat olunmalıdır və yaxud gözləmədən əməliyyat olunmalıdır. Əməliyyat olunandan sonra da bu adamlar həyatı boyu tabletkalar qəbul edirlər, həblər qəbul edirlər. Hətta təzədən yenə meydana gəlir. Bəzən, bəli, dəfələrlə siz şahid olmuşsunuz. Ancaq 3000 ildən artıq da Çində qurbağa ilə müalicə olunur zob xəstəliyi. Tək zob xəstəliyi deyil, istər süd vəzinin mastopatiyası olsun, istər oynaq ağrıları olsun, zil olsun, yuxusuzluq olsun. Yəni, çox xəstəliklərin müalicəsində də qurbağa ilə müalicə önəmlidir. Bronfiyalasma xəstəliyi olsun, möhtəşəmdir. Və zob xəstəliyinin müalicəsi olunanda da digər xəstəliklərində də yaxşılaşma əmələ gəlir.